Salam aleyküm dostlar. Bugün ise istəyirəm sizi Qax rayonunda olan qədim Alban kilsəsi ilə tanış eləməyə. İndi qalxacam ora. Günəş batımı çox gözəl görünür orada. Saat baxım neçədir? Saat 7-yə işləyib 10 dəqiqə. Görün buradan dayandığım yerdən, maşın saxlayan yerdən ora neçə dəqiqəyə təxminən qalxmaq olur. Gedək. Yolu da çox gözəldir. Çəkibsə göstərdim yolunu da. Bura kilsəyə qalxan yoldur. Maşın Niva qalxır, amma mən maşını aşağıda saxladım. Ayaqla qalxacam. Belə meşə içindən yoldur. Qalxır. Gözəl yerlər burada, mənzərəli yerləri sizə çəkib göstərəcəm. Baxın. Yol belədir. Qayalıqdır. Aşağı düşürsən. Yollar. Yani yol düz dağın dibiyle gidir. Qayalıqdır. Aşağı sıldırım. Kilsə görünür artık uzaqdan. Maşın yolu var ama baxmaq için. Maşın bura kimi gəlir. Buralar maşın yoludur. Gəlir bura kimi. 10 dəqiqəyə çatdım. İndi buradan da çıxmaq olur kilsəyə. Qayanın üstünə. Buradan da yol var. Belə getmiyorsun. Belə gedək sonra düşəndə oradan düşüb çəkəcəm buranı da. Burada yol düzeldi bile. Demirler de koydular ki adamlar yıkılmasın. Kayalıktı bakın. Şam yandırırlar burada gelip. Kırmızı şand. Arzu tutu. Şam yandırırlar. Kürmük kilisesi. Bu da kilisesi. Yazılır. Yukarıda yazılır. Hamısı. Bütün her şeyi buradan okuyabilirsiniz. Şamın indiler. Burada şam yandırmak için demirler koyuyorlar. Çok kadimdir hem de kayanın üstünde dikipler. Burada kümbezler var. Burada çoklu turistler gelirler. Görün necə qəribə tikiblər. Kilsədən çıxdım. Belə bir qayalıqdır. Sanırım 2 bin qaya daş var burada. Qaxa gələndə, yolda keçəndə yolun qaxa gələndə yolun sağında olur, qaxdan gedəndə solunda.
Qırağını da fırlanacağım. Baxın qırağına da. Bir yekə qayanın üstündə tikilib. Gördünüz. Her birinin bir cür inancı var. Buraya gelmişsiniz mi, olmuşsunuz mu? Necə də xoşunuza gəlir mi? Gəlmişsinizsə yazın bizə. Buradan da qapı var. Burada xaç var belə. Görün necə qayanın üstündə tikilib. Bu da kilsə, balaca bir kilsə. Burada yuxarıda da nasıl olub deyəsən tikili var. Daşlarla tikilibdir. Gördüm. Nar ağacı var, zoğal ağacı var. İt burnu. Buradan çıxacağım yuxarı. İndi də çıxım qayanın üstünə, qayanın üstündəki gözəl mənzərəmlə sizi tanış eləmək istəyirəm. Gedək oranı da görsədim sizə. Gün batımı burada çox qəşəng olur. İndi də sizi gözəl mənzərə ilə tanış edeyim. Gözəlliyə baxın. Bu mənim çomadanlarım, aparatım, kilsə. Yuxarıda baxın aya. Düz kilsənin üstündədir. Bu gözəl möhtəşəm mənzərəyə baxın. Necədir? Bəyəndiniz mi? Qayanın üstüdür. Qayanın bu cüssəsinə gedirəm. Qaxa gedən yoldur. Dağlardır. Dayalıqdır. Digər dediyim yer düşən dedim, buranı çəkimsə görsədim, qaranlıqdır. Düşənim üçün görsün, qaranlıqdır. Çox qalmaq qaldı olar. Bu da diğer, şu sırada bir şey miyiz? Bu da koyup gidip çıkıp dağlara.